Dünənki sualımızla bağlı da sevindirici reaksiya aldıq. Yəni sizin belə deyim şərh tələbatına olan marağınız, həmin sualıma qarşı çox insanın həm bilmək istəyirik, həm məlumatları cavab verməsi çox sevindirici haldır. Bəzən qərb tələbatı ilə bizim tələbatı fərqləndirirlər. Çünki şərh tələbatında yəni sağlamlığı qoruma konsepsiyasıdır. Yəni xəstələnməmək üçün edilən profilaktikalar və yaxud müalicələr, bərpalar, yəni bunlar hamısı şərq təbabətində birbaşa problemin yaranmaması üçün edilən prosedurlardır. Yəni problem yaransın, sonra biz onun qarşısını alarıq. Yəni belə bir şeylər deyil. Yəni mən bəzən deyirlər ki, Tibetin fəlsəfəsi üçün ora səyahət eləmək lazımdır. Biz Pekində olanda, Çində birbaşa şirkətin həm mərkəzində olanda, həm oranın kültürü, mədəniyyəti ilə tanış olanda da biz bunun tam şəkildə real şahidi də olduq. Bununla bağlı da maraqlı hər zaman bir misal çəkirik ki, qəlb təbabətində, misal üçün, avtomobillə hərəkət edəndə yanınızdakı insana kəmər taxmaq, misal üçün, tələb olunmur. Deyir ki, əşi, mən taxmışam, heç bir problem yoxdur. Çünki onlar problem yaranandan sonra onun üstünə düşməyi sevirlər. Amma şərq təbabəti belə deyir. Şərq təbabətində, əgər avtomobilə əyləşdinsə, həmin ehtiyat kəmərini taxmalısan. Çünki bizdəki prosedur xəstəlik yaranmasın deyədir. Yəni, önləmək üçün olan bir prosedurdur. Yəni, bizim məhsullar 5000 illik Tibet reseplərinə hazırlanır. Bəzən deyirlər ki, yenidir falan. Belə bir şey yoxdur. Yəni, tam şəkildə bizim istehsalatımız, yəni biz birbaşa bazada da olan orada da gördük. Yəni 5000 il bu məhsulların yaşı var. Tibet reseplərlə hazırlanır, orijinal, tam təbii, heç bir əks təsiri ziyanı olmadan, yəni heç bir tam qatqı olmadan, yəni kimyəvi qatqı olmadan təbii şəkildə hazırlanır məhsullarımız və buna görə də şərq təbabətinin özəlliyi budur ki, xəstəlik yaranmadan qarşısının alınması. Yəni xəstəliyin yaranmadan qarşısını alması o deməkdir ki, bir var siz problem üçün başlayanda və yaxud hiss edəndə və yaxud ailədə varsa genetikadan qorxu bunun üstünə düşürsünüzsə, istədiyiniz nəticəni o zaman daha gözəl ala bilirsiniz. Çünki artıq onu başlamadan onun qarşısını almış olursunuz. Əgər yox, probleminiz artıq başlayandan sonra onun üzərinə düşürsünüzsə, bu zaman təbii ki, həm müalicə müddətinizin vaxtını uzatmış olursunuz, həm maddiyyat baxımından uzatmış olursunuz. Buna görə bu mahiyyəti, yəni budur ki, problem yaranmadan və yaxud hələ təzə-təzədirsə, üstünə daha tez düşüb bunun qarşısını almaq. Məncə sonrakı mərhələdə daha çətin olan prosedura girmək, daha çox maddiyyat xərcləməkdən məncə daha üstün bir vəziyyətdir. Ona görə şərq təbabəti ilə bütün xəstəliklərin qarşısını almaq olur, bütün orqanizmdə çatışmayan maddələri bərpa eləmək olur. Yəni, hər hansı bir kimyəvi dərmanla əldə edə bilməyəcəyiniz o problemlərin, qarşısını ala bilməyəcəyiniz maddələri şərq təbabəti sizə təqdim edir. İstədiyiniz şəkildə, istədiyiniz problemdə, orqanizmanızda hər hansı bir maddə çatmırsa, uşaqlarınızda, böyüklərdə fərqi yoxdur. Bununla bağlı bizim konsultasiya proqramlarımız var. Biz 21 illik köklü bir şirkətik, yəni bizim məhsullarımız tam təbiidir, orijinal da baş ofisinə alalım ki, sizə məlumat paylaşıram. Buradan bütün sistemimiz idarə olunur. Yəni buna görə də siz hər hansı bir sual yaranarsa, hər hansı bir problemlə bağlı məlumat almaq istəsəniz, birbaşa bizlə əlaqə saxlayırsınız və həmin o məlumatı da biz sizə tam köklü şəkildə çatdıracaq. İstər burada canlı, istər onlayn şəkildə xidmətlərimiz mövcuddur. Nömrə də qeyd eləyəcəm aşağıda, istənilən vaxt həmin nömrənin WhatsApp-ı, zəngi, Telegram, YouTube kanalımızdan, TikTok vasitəsilə, bütün sosial şəbəkələrdə səhifənin adını yazaraq bütün məlumatları canlı şəkildə izləyə bilərsiniz.